İndi isə bayram adət-ənənələrindən danışırıq. Belə ki, bu insanlar bəzən bir zamanlar öz adət-ənənələrini yüksək səviyyədə qeyd edə bilmirdilər. Lakin Azərbaycana gəldikdən sonra vəziyyət dəyişdi. İndi ağsaqqallar üçün qədim adət-ənənələrini qeyd etmək daha asandır. Axsqa türkləri ilaxır çərşənbəni özünə məxsus şəkildə qeyd edirlər. Sürgün həyatı yaşayan axsqallar Azərbaycana gəldikdən sonra bu bayramı yüksək səviyyədə qeyd etmə imkanı yaradılıb. Azərbaycana gələndən sonra Özbəkistandan burada çox mütəşəkkil. Həqiqətən də mən özüm Şamxorda böyümüşəm, Şəmkir rayonunda indiki. Orada uşaqlarla qodu, dilə dövmə, nə bilim, o qədər oyunda oynamışıq ki, özüm yəni bunu yaşamışam həqiqətən. Çox maraqlı, çox sevimli bayramlardan biridir Noruz bayramı. Noruz bayramı özü həqiqətən də Azərbaycanın birinci yer, bunun sahibi Azərbaycandır. Həmdə Eyvazov Saatlı rayonunun Şirinbəy kəndində yaşayır. Deyir ki, əvvəllər Novruz aş bayramı kimi qeyd olunub. İndi isə əsl Novruz bayramı kimi xüsusi coşqu ilə qeyd edilir. Noruz bayramının əhvalı bütün insanlarda hiss olunur. Çox gözəl bayramdır. İnsanlar elə bir bütün torpaq oyanır, insanlar oyanır, bütün təbiət oyanır. Və özümüz yaşadığımız Muğan bölgəsi təsərrüfatla məşğul olan bir zon olduğundan insanlarda oyanış yaranır. Bunu yaşadığımız günlərdə hiss edirik. İndi Respublikamızın hər bir rayonunda və şəhərində yaşayan axsqalı çərşənbə günü bir araya gələrək bayramı ata-baba ənənələrinə uyğun şəkildə keçirirlər. Elnarə İbrahimov, Mirələk Bərhüseynov, Saatlı.